Şimal-qərb bölgəsində son günlər hökm sürən qeyri-sabit hava şəraiti səbəbilə Şəkinin Şin çayında suyun səviyyəsi qalxıb. Nəticədə çay məcrasından çıxaraq baş göynük, aşağı göynük və köndələn kəndlərində sel basma hadisələri törədib. Yüzə yaxın təsərrüfat və kənd daxili yollar zərər görüb. Əhalinin həyətyanı sahəsində əkdiyi bostan, tərəvəz, lilli sel suları altında qalıb. Bəzi təsərrüfatlarda isə ev quşları tələf olub. Aidiyyatı qurumlar su basmış ərazilərə cəlb olunub. Fəsadların aradan qaldırılması istiqamətində işlər aparılır.